Salam əzizləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. Maşallah olsun, iki baş əsl kasıb malı, yanı balalı mallar çox ucuz qiymətə çıxdı satışa. Qiyməti çox ucuzdur, münasibdir. Buyurun, baxın əzizləyicilər, mal sahibi dediyinə görə bir erkək bala ilandır, digər isə dişi bala ilandır. Gördüyünüz bu malların cüt, yəni kom qiyməti 3950 manatdır. Real alıcı olsa aşağı yeri var. Təzə qrup açmışam. Kim istəsin mənlə əlaqə saxlasın, qrupa qoşulsun. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu yanı balalı mallar, sarı gördüyünüz mal sahibi deyir, hal-hazırda 4 ay doğub, altında erkək balası var. 2 ayda kərin alıb, digəri isə 2 ayda doğub. Onun 100% boğaz olub olmadığı mal sahibi bilmir. Mal sahibi deyir 3-4 litr süd verirlər. Hal-hazırda mal sahibi sağmır. Gördüyünüz kimi balaları əmir. Alan adam istəsə sağa da bilər, sağmaya da bilər. Gördüyünüz bu malların əsl kasıb malıdır. Cüt qiyməti, kom qiyməti 3950 manatdır. Aşağı yeri var. Bütün rayonlara çatdırma var.